bu bu keçilmiş dərslərdən biz niyə dərs ala bilmirik. Bu qədər tarix var gözümüzün qabağında. Biz niyə indi də baxcaq şuratimdə gəfələn oldu. Bizdən də bir atəş yoxdu. Ola da bilməz. Bizdən atəş açsın eləcə o tərəf aha. Bir dənə rus əscərin ayağına bir güllə vurub Allah görsünməzin o zaman nələr olar. Ona görə də bax vəziyyət e, öz-özünə bu yerə gəlmir. Durub-durub dayandı Yaxşıda biz Xankəndinə ala xala sahiblənək, öz ərazilərimizi, sərhədlərimizi, mövcud dünyanın tanıdığı mövcud sərhədlərimizi bir qapadaq, bir ona sahib olaraq, İrabanın Qaşmir yerindən, Göyçədə Qaşmir yerindən əslində heç bir torpaq heç vaxt yerdən qaçmır. Torpaqdan insanlar qaçıblar. Biz qaçmışıq oralardan və ora qayıtmaq bizim borcumuzdur. Amma əvvəl burdadakı özümüzün qoranı bir özümüzün kiləşdirək. Yəni Qaraqovanuqədər əraziləri düşmənin əlində və hə, İrəvana gəldik, göçə gəldik. Nədir burada sən gəlirdin, nə ilə məşğuldura bilmirəm isən. Ca Erməni buraları qovur, qapırlar. Buna o yəndə, bu buna nə, bu nə, bu nə siyasətdir, buna taktikadır, belə hərbi taktikadır. Və baxırsan ki, bir çadır-çadırda 4-dəsək 60-70 Erməni də gəlir, girir adamları. Və belə adam belə heç bir dəfə təhdid olmaq istəmir. Sonra bir də görürsən, bizim 60-70 adam orada Ermənləri qovur. Hamısı da çəkilir, paylaşılır. Demək, bunlar bir məqsəddə şəkildə həyata keçirilir. Nədir ki, Süngayıtda ki o qırğınlar törətdilər o vaxtı, səhər günü onda da hələ-hələ bu kamera video çəkməçimdə var idi, heç kimdə də yox idi. Demək, bunu Xüsusi Xidmətlər, Şəhidlər və 2 gündən sonra bütün dünya tələbkarı Süngayıt qırğınlarından da göstərdi. İndi həmin şeydir də. Ya biz bunu bir daha deyirəm, bu keçilmiş tarixdən niyə dərs ala bilmirik? Niyə biz özümüzü hər zaman adaba çardı nə var nə var bizə loftu deyirlər bizə qoçoq deyirlər fransız qoçoğu olan yer qoçoğumuzda amma indi hər şeyin də qaydası var axı o var deyir təhal qaldır o var da o nə deyir sən indi az çox varibədə az çox yuğay məmarlı başı uğrun olub indi uğrun davam etdirmək üçün Laçın koridoru bizim nəzarətimizə gətirilməlidir nəyin bahsını olulsun bu dağlıq Qarabağın digər ərazilərində digər ərazilərdə Hadrudland da xarici şox xarici Hər yerdə Azərbaycanın bayraqları dalğalanmalıdır. Orda Azərbaycan prezidentinin təyin elədi, icra məmurları olmalıdır. Orda Azərbaycan polis daxili işlər nazirinin təbəcində olan polis və əleyhtə göstərmələr. Ya biz bunları hava xələl həll elədik, qurtardıq ki, indidən İran belə getdi görəsən. O deməkdir ki, gəlin bizi vurun, bütün ordularımızla zibilə düşün. Hələ biraz da burdan banadı keçəcək. Onlar da onu gözləyirlər səndən. Biz niyə biz beləyik? Ya anlamırıqmı, ya bilə biləm eləyirik bunu. Mən də Yani diyerem, da dənə qarab təra bilməyəcəm. Sə də deyirəm ki, garantisi olmaq istəmirəm. Mən bilmirəm, doğrudan bilmirəm. Adamlar bunu anlayanlıq və prezident e, bu prezidentə kim deyir bunu çıx böyle danışa özüm belə deyil. Belə danışmaq olmaz. Sən bu günləri dünya o bu beynəlxalq sistemin e, hüququ qaydalarını çiynəyə bilməzsən axı. Çiynəyirsənsə sənə yerini göstərərlər. Biz onu Rusiyadır. Rusiya onu çiynədil. Zamanı gəlir. Onu Amerikadır. Balkan Avropa İttifaqı, Britaniya və Yer, Ta ki İsrail elə, onların gücü dünyanla hesablaşmağa çatdır sərd gücün yoxdur axı. Niyə? Durduğun yerdə o radı üstünə çəkirsən şimşəkləri ki Ha bütün dünyada dedici Dağlıq Qara Qabağ Azərbaycanın ərazisidir. Müharibəni gedir. Azərbaycan əsarpağlan azad elə. Tətaməli idi, hətta torpaqlar azad elə. Çıx vaxtında eliv qütlərə də verdi. Eləməmişik müxtəlif yollarla işi o reaperaq Yedey Xancand'a vuranda çarpışaqlar. Xocalı uğrunda çarpışaq. Miravan da da qaçmır bayaq dedim. Miravan da yerindədir, Gölçə də yerindədir. Eləcə Gəzirdən də heç kim narahat olmasın. Torpaq içəri qaçmır, torpaqdan biz qaçmırıq. Və e, zaman gələcək, onlar da e, e, onlar da oradan qaçacaq. Olsun. Amma bir daha deyirəm, bu strateji və çox uzunmüddətli və çox incə bir siyasətin nəticəsində baş verə bilər. Yoksa günün gün orta çağın dört oluyor ki ben, ben Yerevan'a gelirim. Hara gitsin diye. Kan kendine git diyorum. Kan kendine git de Yerevan'a gitme hele kalsın. Ona göre bu Pafos'tan da ölçü idare olunmaz. Ve o dövüşte bu ateş çaldan falan da hamzın sebebi nedir? Biz biraz böyle çok güvendik. Rus'a güvendik. Ya da zaten Fezail Ağamalı burada demişti biz de Efir'de verdik. Fezail Ağamalı demiş ki Rusya hiçbir zaman sözünü tutan mukabelesine, imzasına hürmet edelim devlet olmuyor. Hardan bizim ağrımıza gəldi ki, bu dəfə məhz 10 noyabr saadişlərinə o bəyanat atdığı imzaya Rusiya hörmət edəcək. İddia kimi tarixdə tək bir nümunə göstərmişdirlər ki, Rusiya hökuməti dövlət adına atdığı imzanın sonra qədər sadiqlik, sədaqət göstərib, ya da dost dediyi adamların sonra qədər arxasında durub. Serbiyadan belə, Yugoslaviyadan belə, İraqdan belə, Qaddafidən belə, ondan sonra Çavuşeskindən belə mübarətdən belə bunların hamısı Rusiyanın o verdiyi sözün qurbanı oldu hamısı. Bağlımısı. Rusya söz verdi, ondan sonra da bazarlıq elədi, istəyini aldı, bular da attı bizimə. Belədəy. Hər an öz düşmənin ağzına. Nəticədə nə oldu? Bizim haramız ek Saddamdan artıqdır. Gücümüz artıqdır, siyasətimiz ondan güclüdür. Heç bir mübarətdən biz artıqdır. Kimisir ərəb dünyasının ən güclü dövlətlərindən biri. Nə? Nədir? Qadətəfətdən biz qoçağır. Yerində sorunda e, baya baya da bayaq boy polkovniki idi da. Heç o çiyinə general paqon takmadı burda yerindən duran özünü. O 40 il oldu da kişi, Qattafi polkovnunun rütbesində 40 il. Polkovnunun rütbesində ölkə idarə elədi. Özünə görə diktator, hər şey elində. Adam özünə sıxışdırıb çiyinə general paqon takmadı. Çünki digər o Xəbər Əliyevzadə demişdi, "Abala onlar verdilər, səhrin aburnuna gəlmişdi." Adam aburna sıxışdırmadı. Mən polkovnik çiyinə general paqon takmadı. Polkovnikdə öldü adam. 40 ildə ölkəyə rəhbərlik elədi, 40 il. İstəsəydə o generalis Mustafa Ələqedə gedərdi. Gedirdi Dedirdi bütün Avropa ölkələrinin əlini öpdürürdü. Amma Çində, çünki o hərbçi idi, onun qiymətini bilirdi. Polkovnik nədir, general nədir? Həə indi yani bu qədər general, bu qədər nə bilim orduda bu qədər polkovnik say yox, hesab yox, kitab yox, dəftər yox. Ey, beşinin də başı bir-iki əsəyin prezidentin sözü olmasın, iki əsəyin arpasını bölməyə çalışmır. Beşini bir yere yıl, sekizini bir yerde keşirenler basını bölünmeyecek. Çünkü bunun dersi yok, başka bir yok. Yeri gelmişken, herbiden söz için bir şeyle büyümez. Bu e, herbi alim meşrepten burada zıldaki, demek dördüncü kursdan sonra, uca, bilmem beş kuştan, kursdan kuştan, dördüncü kuştan, Bunlara farklılar, hadi rutar durumdan var. Bunlar sonra gel biraz bular, tezlerinden bunlara imtihan kurublar. Ve e, bilmiyorum, 80 nefer dediler. Bunlar hamısını imtihanından kesipler. Bular. Ve bunlara deyirler ki, siz imtahana keçmədis bu dadla bura maddə verməsiz ya dadla e, o bolturacaqsınız həman o tærtərdə vermişlər hey xidmətə yararsızlıq maddəsi ilə ya da 10000 gətirir sizə əd verək nədir təzələndən sizi imtahanı salıb sizə rütbə verək adamlar 4 il 5 il oxuyublar e? hey hey yelhaməliyəm nələr olur nələr xəbərin yoxdur e? ya xəbərim var gülürəm axı xəbərin yoxdur hey nələr var nələr Eh ana yerə gəlmə bax söhbət gör hardan gəlir. E, Otur e, İraban ona da gedər kimlə gedəcək İraban. Cəmaatın cəmi dörd ilə oxudub sonra e, e, gidecek, ya, tartari, e, o min verməsən Sarıqoğuzlar deyənlər nə? Onlarla gedəcən. Yatar tariq əsgərləri xəstəliklə bu zabitləri sənin zabitlərini öldürüb 4-cü mərtəbədən 3-cü və tulluyanlarla gedəcənsən İraban. Necə nice gedəcəksən? bu generalarla bu prokurorluqla bu nazirliklə bu qadağalarla e? isimlər bu müdafiə naziri ilə gedəcəyir abana. Tək adam işi deyil. Bir də derim, mələ müharibə başçılığından deyirəm. Bağırara bağırara gəlirəm ki, axı şey bu müharibələr tək adamların işi deyil. Allah'a baxın siz. Tək adamın çiyninə yürəmək, şey adam da sən də necə adam yox imiş. Burnu asını etibar eləmirələr. O bax Müdafiə Nazirliyi ilə general-dairə rəislə, nə bilim, onların ətrafında istəyəm bu Müdafiə Nazirliyində generallər böylə və e bir dana sağlam adam çıxmadı ki, çıxa dair ki, "A adamlar, dayanın görək, bu millətin balaları nə ilzül belədirs. Yoxdur bir adam yoxdur. Təşvir general çıxsın, nəcə olmasa da indi e, namuza boğulsun çıxsın. Deyəsən dayanın görüb, qələbənin başı paqonda istəmirəm, təpəmizə dəysin süpaqonumuz. Bu cür orduda mən paqonda istəmirəm. Bir adamın cürəti çatmadı. Hələ mən demirəm gedib biri başa düllə vura idi ki, bu əskərləri qoruya bilmədik biz. Bu qədər əskərimizi rəsmiən şişkəst elədilər. Kim elədi? Özümüzünkülər elədi. Hələ bir özümüz də biraz onlara dəstək verdik ki, əmr yuxarıdan da deyib. Ağanaçəllə bu kəftənədən gəlmə oğlan uşaq olmuyor. E, bu adam sorğularlar, bir general ocağına dedi, "Mə general deyin. Bir ölkənin taleyini çiyinlərində götürə biləcək adama deyil." Bir ölkənin taleyini çiyinlərində götürə biləcək adamın adı bu general. on insanın taleyine mesuliyet taşıyıp, on insanın taleyini, yüklenen taleyini, ömrünü yaşayabilen insanların adı General. Bunların hası birinin hiç ailesinden haberim. Bunların hiç çokun ailesi de yoktu. Cavan uşaklardı. O defa nedir bu Serhat, Serhat Kosunları komandanı? 16-17 yaşında oğlunu Çin'le e, general fakon takıp da parmıştı. Onun şekilleri de yaldı, hamur gördü. E, burada demirem bu General'ı, bulan adı general fakonunu şu an atasının Ad günü aldığı balaca maşını hədiyyəsinə döndürdülər. Adam gedir oğlunu da yanına salı, içində də gələr, paqon təbə. Oğlun oğlu da deyirlər, oğlunu da bilmirəm. Amma özləri bilir, orası məndikül. Amma bunu biz gördük. Əsil Həmmədəvi Yerivana, Yerivana gedməyə. Ən azı Şaismayıl kafestəsində, Şaismayıl qəsəriətində, ən azı Nağır Şah qədratında Ən azı, ən azı bizim rəhmətli o Beymandarov Şxlinski kapasitəsində sənin generalların, sənin komandanların, sənin ordular, ordu rəhbərləri normaldır. Sənin köpüskə məndə bularmı gedəcə? Da da yerə vana, necə gedəcək? Hı? Orda birdən biz Moskvadan zərb gəldi. Ki ya dala qayıdın, ya da elə oralarda oturun, oralarda Ermənistan elanı, özünüzə eşq gökürüb. Ondan qarayacaq. Ya qardaşım, ayıbdır biraz. Mən hər şeyi də dedikmi? Belə de də o Valla orada da bir səs dəmdə idi. Hətta da o prezidentin çıxışında da bəzi nöqtələr var ki, adamlar təhlükəsizliklə məşğuldura filan. Valla indi mənim deməyimlə bu ölkə təhlükəyə gəlirsə və mənim susmağım təhlükənin qapısı qarşısında olacaqsa məmuriyyətlə mən onları təqib edib, çıxın deyəndə gedib başıma gülləri vurub qutarmı? E. Mən onu eliyərəm. Kək mənim susmağım bu vətəni qurtarır. Amma sonra da vətəni qurtarmasaz, o dünyada iki əhəmməlləriniz olar. İki e, əllərim yaxanımda olar yəni biraz o pavusa getməsiydi. Mən birbaşa deyirəm, məcəllə mənim susmağım bu bütün bu problemlər çözülsə, mən susum da. Deyil sus. Bala çağırdım belə rəsməldən çıxıb da sən sus. 3 aya, 5 aya. O vaxt da burada dedi, gördünmü? 6-7 ay keçdi. Fəzailəğməldir idi ki, 3 çaya biz Xan kəndindəyik. Yadındadırm Elçin bəy? Dedi ki, 2 çaya Xan kəndindəyik. Sonra gördü biraz da dedi, yox, bir 2 çay keçəcək. Yadındadırm? Məsəfin düzəlsin. Yəni <laughs> yani belə E bizə xoq gəlmək mənası yoxdur da demirəm. Rəsmi rəsman yazım deyil. Heç susun susa. Amma e iş olmalıdır. Bu belə iş olmaz. Bir daha deyirəm. Bu kadro, bugünkü dövlət hökuməti nə ARB kadro o, var ki, o hərbi, rəhbərlikdə olan. Bunlar nə strateji baxımdan, nə taktiki baxımdan, nə də cari baxımdan Azərbaycanın maraqlarını təmin etmir və bu kadro heç vağ onu hekməc üzündə olmur. Ona görə hər şey dəyişməlidir, hər şey təzələnməlidir. İlham Əliyev buna gücü və iradəsi çatacaq mı? O İlham Əliyev biləcəkdir. Amma nə qədər ki bu komanda, bu kadro var, heç kim də özünü aldatmasın. Biz ən yaxşılarla yerimizdə sayılacağıq. Amma gedişat da onu göstərir ki, yerində saymağa da bizi qoymayacaqlar. Təşəkkür edirik. Çox sağ ol. Ayşar dəvar biz təşəkkür edirik.